Bakı-Sumqayıt yolunun bu hissəsində vəziyyət heç də ürəkaçan deyil. Avtosfer az xəbər verir ki, söhbət Xırdalan dairəsindən gedir. Ərazidə avtobus, avtomobil və piyadalar bir-birinə qarışıb. Yola qaçan uşaqlar, haradan gəldi yolu keçən piyadalar, köşkü dayanacaq hesab edən avtobus sürücüləri, piyada keçidi nişanı olsa da zebra xətləri yox, dayanma durmanı qadağan edən nişanın yanında parklanan taksilər, bir sözlə problemin sayı hesabı yoxdur. Hələ yolda günün günorta vaxtı hərəkət edən yük avtomobillərini demir. Bu da Bakı-Sumqayıt yolunun Xırdalan dairəsinə qədər olan məsafəsində yaranan tıxacın bir nömrəli səbəbidir. Təəssüf ki, nəzarətsiz qalan bu yolda vətəndaşlar öz istədikləri kimi hərəkət edir. Problem isə bir yox, bir neçə qurumun öhdəliyində olan məsələlərdən ibarətdir. Nərmin Əkbər, Avtosferas.